Salam değerli izleyiciler, akşamınız xeyir olsun. Gördüğünüz kimi baxın, Göysal Şehir Stadionunda işıq dirəklərində işıqların yanmaması problemi var. Mən bildiyim üçün şəhər ərazisində, yəni bu stadionda şəhər stadion olduğu üçün bu da Göysal Rayon İcra Hakimiyyətinin Şəhər İnzibat Ərazi İdarəsi üzrə nümayəndəliyinə məxsus olan bir işdir. Görürsünüz, baxın. Dirəklər var ama ışıqlar yanmır. Baxın. Gedək futbol meydançası tərəfə, oranı da çəkib sizə təqdim eləyək. Ondan öncə sizə buranı təqdim eləyək. Baxın. Stadion ərazisidir, ışıq dirəkləri var. Axşam saatlardır. Lakin baxın. Görürsünüz. Işıq yoxdur. Girişdə sadəcə 2 dənə dirəkdə ışıq var. Sio. Burada da ümumilli lider Heydər Əliyevin lövhəsi var idi. Yəni portreti var idi. O portret də buradan götürülüb. Gördüyünüz kimi. Dəyərli izləyicilər, bax bu da stadionun futbol meydançası olan ərazidir ki, görürsünüz. Necə qaranlıq bir ərazidir. Yəni burada heç bir işıqdan söz gedə bilməz. Yalnız o yalnız stadionun arxa tərəfində dağın üstündə.